Salam əziz dostlar. Bir əvvəlki videoda Şah İsmayıl Xətainin bütün meydan döyüşlərini göstərdim. Bu videoda Şah İsmayılın fəth etdiyi qala və şəhərləri bildirmək istəyirəm. Şah İsmayıl hakimiyyəti dövründə cəmi 11 dənə qala və şəhər fəth edib. Bunlardan birincisi 1500-cü ildə Ərdəbil şəhəri olub. O da Şah İsmayıl Ərdəbilə doğru gedərkən Ərdəbildə üsyan olur. Üsyan da kömək olur. Şah İsmayıl şəhəri Ərdəbil ələ keçirir. Hüseyin Sultan Ağqoyunlu hakimi öldürülür bu döyüşdə. Şah İsmayıl ikinci aldığı şəhər 1500-cü ildə Bakı şəhəri olur. Şirvana yürüşdə Bakı şəhərini Fərrux Yasar Şirvan Şahın oğlunun arvadı, yəni Şirvan Şahın gəlini Qazı bəyin arvadı qoyulur. Şah İsmayıl ikinci ələ keçirir şəhər olur. 1503-cü ildə Şah İsmayıl üçüncü şəhər İsfahanı ələ keçirir. Alma bulağı döyüşündən sonra Cənubi Ağqoyunlu hökmdarı Murad xan İsfahan şəhərinə çəkilir. Şah İsmayıl şəhəri mühasirə alır. Mühasirənin gedişatında Sultan Murad təslim olacağını bildirir, lakin şəhərdən qaçır. Şah İsmayıl 1503-cü ildə İsfahan şəhərini ələ keçirir. Sonra 1504-cü ildə Şah İsmayılın başqa bir qalası Vəramini ələ keçirir. Vəramin qalası Tehrandan şimalda indiki İranın Mazandaran vilayətinin cənubunda yerləşir. O dövrdə Şərq Mazandaran iki hissə bölmüşdü. Şərq Mazandaran hakimliyi, bir də Qərbi Mazandaran hakimliyi. Qərbi Cənubi Ağqoyunlu dövləti Alma bulağı döyüşündən sonra tez dağılır. Həmin bir çox hakimlər müstəqilini elan edir. Qərbi Mazandaran hakimi Hüseyn Kıya Çəlavi özü İran şah olmaq istəyir. Şah İsmayıla qarşı çıxır. Şah İsmayıl İranın fəthini yarımçıq qoyub Çəlaviyə qarşı çıxır. Ən 1504-cü ildə Hüseyn Kıya Çəlavinin Vəramin qalasını ələ keçirir. 1504-cü ildə Şah İsmayıl demək olar ki, Hüseyn Kıya Çəlavi Şərqi Mazandaranın hakimi bütün ordusunu, 30 min təxminən ordusu vardı, hamısını qalalarda yerləşdirir. Sonra Şah İsmayıl 1504-cü ildə onun başqa bir qalası olan Gülxandan qalasını fəth edir. Kiya Əşrəf qalanın komendantı idi. 1504-cü ildə Firuzgah qalasını ələ keçir. Əmir Əli Kiya bu qalanın komendantı olur. Sonra 1504-cü Ovlat, 1504-cü həmin ildəcə Usta qalasının nəhayət Hüseyn Kiya Çəlavinin özünün komendantı olduğu Usta qalasını ələ keçir. Demək olar ki, Vəramin, Gülxandan, Firuzgah, Ovlat, Usta bu 5 qala Hüseyn Kiya Çəlavinin hakimliyi olduğu Qərbi Mazandaran hakimliyinin ərazisində olur. 30 minin artıq döyüşçü itirirlər, ümumiyyətlə Çəlavilər. O dövrdə çoxlu Ağqoyunlu qoşunları da bu hakimliyə sığınmışdı. Ağqoyunlu və Mazandaran döyüşçüləri cəmi 30 minin artıq itki verirlər. Axırda Hüseyn Kıya Çəlavini özünü öldürür. Meyidi yandırılır Şah İsmayıl tərəfindən. 1504-cü ildə Şah İsmayıl 9-cu öz qala fəth edilmişdir. Riyaz şəhərini fəth edir İranda. Rəis Məhəmməd Kərrəh də İranın Kərrəhi tayfasının başçısı bu qalaya sığınmışdı. Şah İsmayıl ona nə qədər dilə tutmaq istəyirsə o razı olmur. Şəhs özümə keçirir. O Qızılbaş ordusu Yəzdi ələ keçirir. Rəis Məhəmməd Kərrəh öldürülməyidi, yandırılır. 1505-ci ildə Şah İsmayıl Xorasan ərazisinə hücum edən Teymurlu Tərdi babanın ordusuna üzərinə yerir. Tərdi baba, Teymurlular Xorasanın Təbəz şəhərinə sığınırlar. Lakin şəhər alınır. Teymurlular bu döyüşdə 7000 döyüşçü itirirlər. Bu Şah İsmayılın fəth elədiyi 10-cu qala demək olar ki, şəhər olur, qala şəhər olur. Nəhayət 1507-ci ildə Şah İsmayıl özünün sonuncu yəni qalasını fəth edir. Xarput qalası Zülqədər Bəyli müharibəsinin arasında Şərqi Türk arasındadır bu qala. Cəmi demək olar ki, Şah İsmayıl Xətai şəxsən Səkərdələni aldığı fəth elədi. Şəhər və qalaya çıxmaqla özü 11 şəhər və qala fəth eləyib. Şah İsmayıl yeganə ala bilmədi. Qala 1500-cü ildə Şirvandakı Gülüstan qalası idi. Hansı ki, Xosrov Şeyxşahın qulanı bu qalanın komendantı idi. Bir də ki, 1507-ci ildə Zülqədər Bəyliyinə müharibə vaxtı Durna qalası idi. Şah İsmayıl fəth elə bilmədi yeganə. Cəmi 11 qala fəth edib Şah İsmayıl Xətai. 19 dənə də meydan döyüşü olub. 30 dənə cəmi qala və meydan döyüşləri olub Şah İsmayıl Xətai.
Cəmi çox cüzi bir meydan döyüşdə məğlub olur və iki dənə şəhər qalan fəth edə bilmirsən. Bütün müharibə döyüşləri uğurlu olub. Dinlə düşsün, sağ olun.